Azərbaycan tarixən qədim suvarma əkinçiliyi mədəniyyətinə malik bir ölkə olub. Ölkənin çay şəbəkəsi zəif inkişaf etmiş ərazilərdə böyük miqdarda münbit torpaqlar olduğundan, onların suvarma suyu ilə təmin olunması yalnız kəhrizlər hesabına ödənilirdi. Kəhrizlər qədim suvarma mədəniyyətinin abidələridir. Onların qazılma tarixi çox qədimlərə gedib çıxır. Azərbaycanda ilk kəhrizlər 3000 il əvvəl qazılıb. Sovet hakimiyyət illərində Azərbaycanda kəhriz sistemləri köhnəliyin nişanəsi kimi uzun illər diqqətdən kənarda saxlanılıb. Bu da bir sıra kəhrizlərin sıradan çıxmasına gətirib çıxarıb. Qədim və tarixi su mənbələri olan kəhrizlərin bərpasına son vaxtlar diqqət artırılıb. Beynəlxalq Miqrasiya Təşkilatı müxtəlif donor təşkilatlarla birgə Azərbaycandakı kəhrizlərin bərpası ilə bağlı layihə həyata keçirir. Kəhrizlərin bərpası layihəsinə Koreya Beynəlxalq Əməkdaşlıq Agentliyi maliyyə dəstəyi göstərir. Koreya Beynəlxalq Əməkdaşlıq Agentliyi Koreyada qrant və əməkdaşlıq proqramlarını həyata keçirən bir təşkilatdır. KOICA hər bir ölkədə qrant yardımını həyata keçirdikdə əsas yardıma ehtiyac olan sahələri araşdırır və daha sonra layihələri həyata keçirir. Azərbaycanda əsasən su, bərpa olunan enerji, informasiya texnologiyaları sahəsi əsas əməkdaşlıq sahəsi olaraq seçilmişdir. KOICA yardımın səmərəliliyini yüksəltmək məqsədi ilə bir sıra beynəlxalq təşkilatlarla əməkdaşlıq edir. Bu cür təşkilatlardan biri Beynəlxalq Miqrasiya Təşkilatıdır. Bu cür beynəlxalq qurumla əməkdaşlıq etməyin səbəbi və müsbət tərəfi budur ki, KOICA büdcəni təmin edir. Beynəlxalq Miqrasiya Təşkilatı isə hər bir ölkədə malik olduğu şəbəkə və yığdığı təcrübələri birləşdirərək daha keyfiyyətli və səmərəli layihələr həyata keçirir. Buna nümunə olaraq KOICA ilə Beynəlxalq Miqrasiya Təşkilatının birgə həyata keçirdiyi kəhrizlərin bərpası layihəsini göstərmək olar. Beynəlxalq Miqrasiya Təşkilatı 1996-cı ildən Azərbaycan Respublikasında fəaliyyət göstərir və Azərbaycan Respublikası ərazisində Beynəlxalq Miqrasiya Təşkilatının əsas gördüyü layihələr, həyata keçirdiyi layihələr miqrasiyanın, qeyri-qanuni miqrasiyanın tənzimlənməsi sahəsində hökumətin həyata keçirdiyi müxtəlif tədbirlərə yardımçı işlər görməkdir. Belə bildiyiniz kimi miqrasiyanın səbəbləri müxtəlif olur və bir səbəbi də onun kənd ərazilərində suvarma və içməli suyun olmamasıdır ki, bu da əhalinin ənənəvi kənd təsərrüfatı fəaliyyəti ilə məşğul olmasına maneçilik törədir və beləliklə də o insanların güzaranı zəifləyir və onlar məcburən o yaşadığı əraziləri tərk edir. Belə bir problemin həll olunması üçün Beynəlxalq Miqrasiya Təşkilatı kəhriz bərpası layihəsi həyata keçirməyə başlamışdır. Kəhrizlər ənənəvi hidrotexniki bir qurğu olaraq Azərbaycan ərazisində tarixən mühüm rol oynamışdır insanların su ilə təminatında və bu kəhrizlərin bir qurğu olaraq dayanıqlı qalmasında xüsusi insanlar var ki, peşə sahibləri var, onları kəmkəm deyilir. Kəhriz sistemlərinin bərpasında çalışan peşə adamlarının, kənkanların işinə önəm verilməməsi kəhriz qazma sənətinin unudulması ilə nəticələnib. Kənkanların hazırlanması üçün Beynəlxalq Miqrasiya Təşkilatının Mingəçevir ofisi Koreya Beynəlxalq Əməkdaşlıq Agentliyinin maliyyə dəstəyi ilə seminar və təlim kursları təşkil edib. Kənkanlıq sənəti üzrə müəyyən təcrübəyə malik, müxtəlif bölgələrdən olan kənkanlar bir araya gələrək bilik və təcrübə mübadiləsi aparıblar. Ofis tərəfindən indiyədək 100-dən artıq kənkan hazırlanaraq kəhrizlərin bərpasına cəlb edilib. Ənənəyə görə kəhrizlər əsas etibarilə meyilli, dağətəyi ərazilərdə, sulu çay məcralarında qazılır. Kəhrizin əsas su mənbəyi baş quyudur. Təmir tikinti işləri zamanı tunelə düşmək, oradan qurunt çıxarmaq və tuneli havalandırmaq üçün əlavə quyular qazılır. Yeraltı suyu öz axarı ilə yer səthinə çıxarmaq üçün
nisbi mayil olan tunellərdən istifadə olunur. Kəhriz suyu bölünərək göllər, arxlar şəbəkəsi və borular vasitəsilə istifadəçilərə çatdırılır. Qədim tarixi abidələrimiz olan kəhrizlərin bərpası yerli mütəxəssislərin iştirakı ilə aparılır. Kəhrizdə işlətmək üçün, bərpa eləmək üçün həmin bu uzun saplı bellərdən istifadə edirik. Bizim burada polad materialdan hazırlanmış künüklərimiz var. Həm yüngül, həm qısa ki, yəni orada tuneldə işləyərkən əlverişli materiallardan biridir. Koreya Beynəlxalq Əməkdaşlıq Agentliyinin maliyyə dəstəyi ilə Beynəlxalq Miqrasiya Təşkilatının həyata keçirdiyi bərpa işlərində kənd icmaları yaxından iştirak edirlər. İcmalar üçün Mingəçevir ofisi tərəfindən bacarıqların inkişaf etdirilməsi təlimləri təşkil oldu. Şəmkir rayonu İrmaşlı kəndində iki kəhriz bərpa olunub istifadəyə verilmişdir. Bu kəhrizlərdən biri baş kəhriz, biri orta kəhriz adlanır. Baş kəhriz hansı ki, bu hal-hazırda dayandığımız kəhriz baş kəhrizdir. Ata-babalarımızın dediyinə görə bu kəhrizin haradasa 400 ildən çox yaşı vardır. Son vaxtlar həmin bu kəhriz çox bərbat vəziyyətə düşmüşdü. Yəni, su yox idi, quyular çox dağılmışdı, tam sıradan çıxmışdı. Uzunluğu 1000 metrdən çox olan baş kəhrizin suyu bərpa olunduqdan sonra 3000-ə yaxın kənd sakini sudan körlük çəkmir. Kəhrizin suyundan həm içmək, həm də əkin sahələrinin suvarılmasında istifadə edilir. Bərpadan sonra su sərfi saniyədə 80 litrə çatan bu kəhrizin suyu ilə 100 hektar pay torpaqları suvarılır. Həmin bu kəhrizin layihəsindən sonra biz yenidən müqavilə bağladıq Beynəlxalq Miqrasiya Təşkilatından. Kəndin orta hissəsində yerləşən orta kəhriz adlanan kəhrizin bərpasına başladıq. Həmin kəhriz də eyni ilə həmin vəziyyətə düşmüşdü. Bərpadan sonra həmin kəhriz deməli 1-3 artdı. Allah canlarını sağ eləsin bu təşkilatı quranların. Su işimiz çətin idi qadınalım, indiyə qədər. İndi bax, bununla taxıl sahəmizdə suluya bildik, məhlələrimizi suluyuruq, cəmaat istifadə edirik. Bax, budur, burada gəlib palaz yümək, paltar yümək, əvvəlcə belə döyük. Orta kəhrizdən 300 ailə istifadə edir. Uzunluğu 1192 metrə çatan kəhrizin su sərfi saniyədə 25 litrdir. İçilmək və torpaqların suvarılması üçün istifadə edilir. Kəhrizin tunel və quyularında aparılan bərpa işləri nəticəsində onların istismar müddəti uzadılıb. Kəhrizin su aparıcı arxı lil və töküntülərdən təmizlənib, bir qat saybənd divar örülüb. Suyun kəhrizin çıxışından əhalinin daha səmərəli istifadəsi üçün yararlı etmək məqsədi ilə layihə çərçivəsində su bölgüsü infrastrukturu yaradılması da nəzərdə tutulub və hər bir kəhrizdən çıxarılan su birbaşa kəhriz çıxışından kəndin hər hansı bir mərkəzi nöqtəsinə boru vasitəsilə gətirilir və burada məqsəd sudan istifadəçilərin və xüsusən də qadınların və uşaqların o sudan istifadəsini asanlaşdırmaqdır. Bura isə Şəmkir rayonunun Şiştəpə kəndidir. Burada kənd əhalisinin köməyi ilə uzunluğu 601 metr olan yekə kəhrizi bərpa olunub. Nəticədə 700 ailə içməli və suvarma suyu ilə təmin olunub. Bərpadan əvvəl burada su sərfi saniyədə 10 litr idisə, indi saniyədə 35 litrə çatıb. Şiştəpə kəndinin 3600 hektar torpaq sahəsi var. Həmin torpaq sahəsinin 180 hektarı həyatyanı torpaq sahəsidir. Əhalinin istifadə elədiyi həyatyanı torpağıdır. 1100 hektarı pay torpaqlarıdır. Həmin torpaqları biz suvarmanı həmin bu kəhrizlərdən istifadə edirik. Susuz dərədən Allaha şükür, bu elə su çıxardır bu cəmaatın köməyindən.
Bu kənd Təməşəvi, Üçtəpə kəndi, böyük kətdi, qədimi kətdi. Sudan da körlük çəkir. 10 belə kəhriz də olsa gən azdır. Şiştəpə kəndində bərpa olunan bala kəhrizin uzunluğu 752 metrdir. 625 ailənin istifadə etdiyi kəhrizdə su sərfi saniyədə 35 litrdir. Bərpa zamanı kəhrizin çıxışında yeni istinad divarlar hörülüb, bulaq yaradılıb. Kətdə böyük təşirlər olub. Məsəl üçün, qapısında suyudur, hamamınadır, əlüməynədir, qapısını sulamağadır. Ha, nəyə yaramır ki? Hər şeyə yarayır. Onunla da cəmaat rahatlıq tapıb. Biz bir vaxtı uzağa, o bulaqlara uzun qulaqla qadınlar, qızlar danqara belində uzun qulaqla gedirdi. İndi Allah'a şükür, qapısında krant su, amma bəs eləmir, gənə də ehtiyac var suya. Ona görə də biz çalışacağıq ki, Beynəlxalq Miqrasiya Təşkilatının köməyi ilə biz yenidən yeni kəhrizlərin vurulması üçün onlardan yenidən müqavilələr bağlayaq və yeni kəhrizlər içməli suya cəmiyyətin olan tələbatını ödəyək. Şəmkir şəhərinin cənubunda əhalinin sıx yaşadığı hissədə Həsənağa kəhrizi yerləşir. Kəhrizin Bədilbəyli Həsənağa Məhəmmədoğlu tərəfindən vurulduğu bildirilir. Baxımsızlıq ucbatından quyu və tunellər uçan kəhriz Beynəlxalq Miqrasiya Təşkilatının Mingəçevir ofisi tərəfindən bərpa olunur. Azərbaycanda mövcud olan kəhrizlərin bir çoxun yaşı, tarixi bir neçə əsr keçmişə qayıdır. Və bu kəhrizlər qədim zamanlarda o ərazilərdə yaşamış imkanlı soydaşlarımız tərəfindən vurulmuşdur və bu məqsəd üçün o vaxt Azərbaycanda mütəxəssis olmadığı üçün onlar İrandan kənkanlar, yəni ki, o peşə sahiblərini dəvət etdirilmiş və dediklərinə görə o vaxtı qızıl pul ilə hesablaşmışlar. Və bu səbəbdən də Azərbaycanda hal-hazırda da mövcud olan bir çox kəhrizlərin adı konkret o vaxtda, o dövrdə yaşamış soydaşlarımızın adını daşıyır. Bu torpaq mənim ulu babalarımın olub, Məhəmməd ağanın. Məhəmməd ağanın, demək, oğlu, böyük oğlu Həsən ağa ailədən ayrılıb, deyib deyib, mən gedib orada o yerimizə demək, sahib olub, həm də orada kəhriz çıxartmaq istəyir. Bu təxminən olub 1840-cı illərin sonları, 50-ci illərin əvvəllərində olub. Burada bununla paralel çayın qırağınla da biri gedir, Hacı Cəfər kəhrizi. O kiçikdir, onun bir başa yaxın suyu var. Amma bunun elə olub, iki baş yarıma qədər suyu olub. Bax, bu 5 dənə dəyirman işlədib. Son vaxtda demək, o pis işlənməyin hesabına bu kərizdə su demək çəkildi, qalmadı. Demək, indi heç dəyirman deyilsən, heç bir başa yaxın suyu çıxmır. Naftalan şəhərində uzunluğu 1020 metrə çatan çəkil kəhrizindən 1527 ailə içməli su kimi istifadə edir. Qaşaltı, Qaraqoyunlu kəndlərində Bala və Üçbulaq kəhrizləri yerli əhalinin içməli suya olan tələbatını ödəməklə yanaşı, əkin sahələrinin suvarılmasına xidmət edir. Naftalan şəhər ərazisində biz 4 kəhriz bərpası ilə məşğul olmuşuq. Bu 4 kəhrizin bərpasından 3-ünü yekunlaşdırmışıq, birində isə hal-hazırda bərpa işləri gedir. Ümumi toplam naftalan kəhrizlərindən əldə etdiyimizin suyun miqdarı 100 litr saniyəyə bərabərdir ki, 4-cü kəhrizin bərpasından sonra isə 120 litr saniyə, yəni toplam 4 kəhrizdən əldə etdiyimiz suyun miqdarı 120 litr saniyəyə bərabər olacaqdır. Bundan başqa naftalan şəhəri ərazisində həyata keçirdiyimiz layihələri biz Naftalan şəhər icra hakimiyyəti ilə sıx əlaqəli həyata keçiririk və onlar Naftalan şəhər icra hakimiyyəti biz ki bərpa etdiyimiz kəhrizlərdən boru xətləri çəkərək, yəni suvarılan əraziləri və əhalinin içməli suyu ilə tələbatını ödəmək üçün 18 kilometr boru xətləri çəkmişlər.
Şirinbulaq kəndi Şəki rayon mərkəzindən 38 kilometr cənub-qərbdə dağ ətəyi ərazisində yerləşir. 200 ailənin yaşadığı kənddə əhalinin içməli suya olan tələbatının çox hissəsi Şirinbulaq şəhərinin suyu hesabına ödənilir. Uzun illər baxımsızlıq ucbatından içmək üçün istifadə edilən bu kəhrizin suyu tamamilə azalıb. Şirinbulaq kəndinin şimalında dərə boyunca yerləşən kəhriz yenidən bərpa olunaraq kənd əhalisinin ixtiyarına verilib. Uzun müddətdir ki, bizim kəndimiz içməli sudan, həyat yan sahələri suvarmaqdan olduqca böyük əziyyətlər çəkirdi. Biz öyrəndik ki, belə bir təşkilat var, beynəlxalq miqrasiya təşkilatı var. Bu təşkilatla müqavilə bağladıq, sağ olsunlar. Biz onların işindən çox razıyıq. Kəhrizdə bərpa işləri başa çatmaq üzrədir və hovuzun yeri müəyyənləşib. Bu yaxınlarda hovuzun tikintisinə başlanacaq və bu hovuzdan göründüyü kimi bax, bu kəndin içməli suya olan tələbatı ödəniləcək. Kiçik Təhnə kəndi Şəki rayonunun cənub-qərbində yerləşir. Kənddə 1792 ailə yaşayır. Kənd əhalisinin əksəriyyəti əkinçilik və maldarlıqla məşğuldur. Kiçik Dəhnədə yerləşən incilli, çoğur və nuxa kəhrizləri yararsız halda olduqlarından kəhrizlər əhalinin içməli suya olan tələbatını ödəmir. Sağ olsun ki, belə beynəlxalq miqrasiya təşkilatından ki, bizə su çəkirlər, su gətirirlər. Hoz tikişlər, hoza yığışlar, bizə su buraxışlar. Biz də Allah'a şübhündən sonra belə başa düşürəm ki, vəziyyətimiz yaxşı olar. Canımız rahatlığa çıxar sudan ötəri. Neçillərdə əzab vəziyyət çəkdiyimizə yadımızdan çıxar. Güman eləyirəm ki, yaxşı günə çıxarıq, suyumuz olar. Gələr, işimizə rahatlığa çıxar. Bizə əziyyət çəkmərik. Yerdə oğul, uşaqlar, xırdalar da böyüyər, yaxşı olar gələcəyimizə. İncilli kəhrizi Kiçik Dəhnə kəndinin şimalında dərə boyunda yerləşir. Kəhriz dağ yamaclarından qidalanır. İncilli kəhrizi Beynəlxalq Miqrasiya Təşkilatı tərəfindən bərpa olunur. İncilli kəhriz haqqında ümumiyyətlə 20-ci əsrdə demək olar ki, heç bir incilli kəhriz haqqında məlumat olmayıb və Kiçik Dəhnə əhalisi bu kəhrizdən, batmış vəziyyətdə olan bu kəhrizdən kiçik miqdarda gələn suya bir bulaq kimi, bir qaynama kimi qiymət vermişlər. Yalnız biz bura baxış keçirdiyimiz zaman, İncilli kəhrizinə baxış keçirdiyimiz zaman qənaətə gəldik ki, bu hər halda bulaq olması mümkün deyil və kəhriz kəşfiyyat işləri apardıq ki, görək doğrudan da burada kəhriz var yoxsa yox və kəhriz tunellərinə rast gəldik. İncilli kəhrizi bərpasını yekunlaşdıqdan sonra İncilli kəhrizindən Dəhnə kəndinə 1 kilometr 400 metr məsafədə boru xətti çəkiləcəkdir. Dəhnə kəndinin səviyyəcə yuxarı hissəsində, Kiçik Dəhnə kəndinin səviyyəcə yuxarı hissəsində su anbarı tikiləcəkdir və bu su anbarı vasitəsilə kənd əhalisi həmin bu İncilli kəhrizinin suyu ilə təmin olunacaqdır. Bu kəhriz bərpası layihəsi çərçivəsində 20 kəhrizin bərpası nəzərdə tutulmuşdu. Və layihə çərçivəsində artıq bugünə kimi 15 kəhriz bərpa olunmuşdur və 5-nin bərpası yekunlaşmaq üzrədir. İndiyə kimi bu bərpa olunmuş kəhrizlər Azərbaycan Respublikasının müxtəlif bölgələrində yerləşir. Lirik, Şəki, Şəmkir, Göygöl, Göranboy, Naftalan kimi ərazilərdə yerləşir və əhalinin su ilə təminatı sahəsində çox bir əhəmiyyətli bir rol oynayırlar. Bu layihə zamanı hər bir kəndə əyani olaraq baxış keçirilmiş, hər bir kəndin əhalisi layihəyə cəlb olunmuşdu. Eyni zamanda əhali də bu layihənin həyata keçirilməsində yaxından iştirak etmişdi. Əhali də bu layihənin həyata keçirilməsində yaxından iştirak etmişdi.
Gələcəkdə də Beynəlxalq Miqrasiya Təşkilatının şəbəkəsindən, know-how-larından yararlanaraq bu cür layihələrin təkcə Azərbaycanda deyil, bir çox başqa ölkələrdə də davamlı olaraq həyata keçiriləcəyi nəzərdə tutulur. Kəhrizlər ekoloji baxımdan təmiz və etibarlı su mənbələri, iqtisadi cəhətdən səmərəli bir hidrotexniki qurğu olmaqla yanaşı tariximizin bir parçasıdır. Onları qorumaq, yaşatmaq da tarixi bir işdir.